24 kənd və 1 şəhər işğaldan azad edilib. Bu barədə Prezident İlham Əliyev məlumat verib. Ölkə başçısı bildirib ki, Füzuli rayonunun 4 Çinar, Kürdlər, Yuxarı Əbdürrəhmanlı, Qarğabazar, Aşağı Veysəlli, Yuxarı Aybasanlı, Cəbrayıl rayonunun Sarafşa, Həsənqaydı, Muğanlı, İmambağı, Daş Veysəlli, Axtəpə və Yarəhmədli, Xocavənd rayonunun Ağcakənd, Mülkidərə, Daşbaşı, Günəşli və Çinarlı kəndi, Zəngilan rayonunun Havalı, Zərnəli, Məmmədbəyli, Həkarı, Şərifan və Muğanlı kəndi və Zəngilan şəhəri işğaldan azad edilib. Qarabağ Azərbaycandır.